Aziz ve hürmetli aksakallar, kənd əhli ve gelen konaklar. Evvelen her vaxtınız xeyr olsun, qadamlarınız mübarek olsun. Allah Peygamber ve Ali Peygamber'e xatir sizi ve isteyenlerinizi dünya ve ahirette xoşbaxt eləsin. Mən minnettarlığımı bildirirəm, teşekkürümü bildirirəm gələn qonaqlara və xüsusilə də qiymətli aqsaqqallarımız, böyüklərimiz bu gözəl vaxtların, ömürlərin sərf ediblər, gəliblər məclisi özləri necə nuranıdırlar, aqsaqqaldırlar, o cür də məclisimizi nuranı ediblər. Mən hamınıza minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm. Əlbəttə mən yox, çünki bu məclisin sahibi mən deyirəm, mən təşəkkür edeyim. Bu məclisin sahibi Məhəmməd və Ali Məhəmməddir, xüsusilə də zamanımızın sahibi İmam Məhdi Əccəlallahu Teala Fərəcəv-i Şərifdir. And ola Allaha deyirəm sizə, İmam Sadiq Aleyhisselam buyurdu ki, Ətəclisunə və tətəhəddəthun, oturursunuz və danışırsınız. Sözsüz ki, insanlar otururlar, danışırlar. Amma ağa hər danışığı demir. Ağa o danışığı deyir ki, Peyğəmbər və Ali Peyğəmbərin fəzilətindən, Məhəmməd və Ali Məhəmmədin Allah yanında olan məqamından oturursunuz və danışırsınız. Dedilər, bəla ya yəbnə Rəsulillah, bəli, ey Peyğəmbər balası, biz otururuq və sizdən danışırıq. Ağa buyurdu ki, oturun və bizdən danışın, bizi insanlara tanıttırın. Sonra buyurdu, Rəhiməllahu mən əhəbbəna iləl-nas. Allah var eləsin o insanı ki, bizi insanlara sevdirər, bizi insanlara tanıttırar, bizim fəzilətlərimizi insanlara çatdırar. Allah onu var eləsin, Allahın rəhməti ona olsun. Ona görə bu cür məclislərin hətta birində ağaya dedilər ki, ağa biz məclislər qururuq və sizin fəzilətlərinizdən danışırıq, amma sizi görmürük. İmam Sadiq əleyhissalam cavab verdi ki, mən o məclislərdə oluram, amma başa keçmirəm ki, başa keçmirəm, ona görə məni görmürsünüz. Səbəbin soruşanda ki, Peyğəmbər balası, niyə başa keçmirsən? İmam Sadiq əleyhissalam buyurdu ki, mən utanıram o məclisdə başda olum ki, o məclisdə cəddim Məhəmməd, Əli və nənəm Fatimətü Zəhra, cəddim İmam Həsən və İmam Hüseyn olur. Deməli, bu cür məclislər ki, Peyğəmbər və Ali Peyğəmbərin adı ilə qurulur, sözsüz ki, bu məclislərin sahibi elə onların özləridir. Ona görə mən onların adından sizə minnətdarlığımı bildirirəm və inşallah ümidvaram ki, Peyğəmbər və Ali Peyğəmbərə xatir Allah sizə həm bu dünyada əcrivizi, mükafatınızı, həm ahirətdə əcrivizi və mükafatınızı verəcək inşallah. Mən çox vaxtınızı almayacağım. Almayacağım. Bu günləri bayram günüdür, mövlud günüdür, gözəl əhval ruhiyyədir, sevincli gündür. Amma istəyirəm ki, Peyğəmbər və Ali Peyğəmbərin bir neçə fəzilətindən danışım. Xüsusilə də İmam Həsən əleyhissalamın özün dili ilə desək, ağa günlərin birində İmam Həsən əleyhissalam özü özün belə tanıtdırdı. Çünki ağa barəsində ki, bəzi sözlər gəzirdi, xüsusilə də İmam Həsən əleyhissalam bilirsiniz, ağamız yaşadığı dövrdə ən məzlum imamımızdır. Məzlum sözü təhqir sözü deyil, məzlum yəni zülm olunmuş. Ən çox zülm olunub Həzrəti İmam Həsən əleyhissalama. İmam Həsən əleyhissalam özünün imamət dövrü 10 il Muaviyyənin xəlifəlik dövrünə düşdü. Elə bir zamana düşdü ki, Muaviyyə əmr eləmişdi ki, hər kəs minbərə çıxanda, söhbət eləyəndə gərək Allaha həmd eləyəndən sonra Əli əleyhissalama lənət oxuyaydı. Mənim dilim gəlmir bu sözü deməyə, amma bu tarixdir, gərək nəql eləyim. Təsəvvür elə İmam Həsən əleyhissalam kimi bir vücud, bir varlıq, bir gözəllik, bir kamillik sahibi olan ağamız, onun gözünün qabağında onun atası Həzrəti Əmir Əl-Muminin Əli əleyhissalama lənət oxunulur. Belə bir zamana düşdü İmam Həsən əleyhissalamın imamət dövrü. Çox acınacaqlı dövr, çox
Əhl-i Beyt tərəfdarlarına zülm. İmam Baqir əleyhissalamın dili ilə dəsü buyurdu ki, "Hinə izin kanu yaqtulunana aləzzənnə." İmam Baqir əleyhissalam buyurdu ki, Muaviyənin zamanında elə bir dövr idi ki, bizi cümanla öldürürdülər. Cümanla, cümanla. Bilirsiniz nə deməkdir cümanla? Yəni, cüman edirdilər ki, bu Əli Şiyəsini öldürürdülər. Cüman edirdilər ki, bunun ürəyində Əli və övladı, Əli məhəbbəti var, öldürürdülər. Elə bir cüman, hələ yəqin yox ha. Kanu yaqtulunana aləzzannə. Cümanla bizi öldürürdülər Muaviyənin zamanında. Elə bir zamanda İmam Həsən əleyhissalamın ağamız şəhid oldu 46 yaşında. Ağamızı dəfn eləmək istədilər Cəddi Rəsulullahın yanında. And ola Allaha deyirəm sizə, yer üzərində bir nəfərin cənazəsi oxlanıb. Bir nəfərin cənazəsi oxlanıb. Çünki kim olursan da ol, cənazəyə hörmət eləyərlər. Düşmənimin də cənazəsinə hörmət eləyərlər. Fəqət İmam Həsən əleyhissalamın cənazəsi oxlandı. Cənazəsini oxa tutdular ki, siz bunu Peyğəmbərin yanında bastırmayacaqsınız. Mərvan İbnil Həkəm o vaxtı Mədinənin valisi idi. O və onun əskərləri icazə vermədilər. Ağanın cənazəsini oxladılar. İmam Hüseyn əleyhissalam çıxıb dedi ki, qardaşım vəsiyyət edib ki, nə badə mənim dəfnimdə qan tökülə. Aparın məni Bəqiyyə nənəm Zəhranın yanında dəfn eləyin. Apardılar, Bəqiyyədə bastırdılar İmam Həsən əleyhissalamı. Deməli, cənazəsinə zülm olunan ağamızdır İmam Həsən. Amma ləqəbi nədir? Kərim Əhlülbeyt. Ləqəbi Əhlübeytin kərimi, yəni Əhlübeytin ən səxavətlisi. O deməkdir ki, Əhlübeytin digərləri səxavətlidir. Xeyr. Amma imamlarımız yaşadığı dövrdə, yaşadığımız zaman və məkandan aslı olaraq, hərəsi bir zamanda öz gözəl sifətlərindən birin aşkar edə bildi, insanlara yaya bildi. Ona görə İmam Həsən əleyhissalam bu sifəti yaydığına görə bu cür məşhur oldu Kərim Əhlülbeyt. İndi həmən İmam Həsən əleyhissalamı gələn öz dili ilə baxaq, görə İmam Həsən əleyhissalam özün bizə necə tanıtdırır. Kimdir İmam Həsən əleyhissalam? Qulaq az, daha mən tərif eləməyim. İmam Həsən özü deyir öz barəsində. Deyir, ey yuhənnas, ey insanlar. Mən ərəfəni fəqəd ərəfəni və mən ləm yərifni fəənəl Həsən ibn Əli ibn Əbi Talib. Dedi, ey insanlar, kim məni tanıyır, tanıyır. Kim məni tanımayır, bilsin, tanısın. Mənəm Əbu Talibin oğlu, Əlinin oğlu Həsən mənəm. Ənə İbn-i Nəbiyyillah, mənəm Allah Peyqəmbərinin oğlu. Ənə İbn-i mən cu'ilət ləhul ərdu məscidən və təhura. Mənəm o kəs ki, Allah yeri onun üçün səcdəgah qərar verib, onun oğlu mənəm. Demək istəyir ki, mən Rəsulullahın oğluyam. Çünki Peyqəmbər buyurdu ki, cu'ilət liyəl ərdu məscidən və təhura. Allah yeri mənim üçün səcdəgah, məscid və pak edici qərar verib. Ağa deyir ki, mənəm onun oğluyum. Ənə İbn-i Siracül Munir, mənəm nurlu işığın oğlu, Həzrəti Rəsulullahın ləqəbidir, adıdır Siracül Munir, mənəm o nurlu işığın oğlu, Ənə İbn-i Bəşirün Nəzir, mənəm müjdə verən, Allahın rəhmətin müjdə verən, Allahın qəzəbindən qorxudan Rəsulullahın oğlu, Ənə İbn-i Xatəmin Nəbiyyin, mənəm Peyğəmbərlərin sonuncusunun oğlu və Seyyidül Mursəlin, Allah Rəsullarının ağasının oğlu mənəm və İmamul Muttəqin, mən muttəqilərin imamının oğluyam, yəni Əmir-əl-Müminin əleyhissalamın oğluyam və Rəsul-i Rəbbil Aləmin, aləmlərin Rəbbinin Rəsulunun oğluyam. Ənə İbn-i Mənbu isə iləl cinni vəl ins, bütün insanlara və dinlərə Allah tərəfindən göndərilənin oğluyam. Ənə İbn-i Mənbu isə rəhmətən lil aləmin, aləmlərə rəhmət olaraq göndərilənin oğluyam mən. Elə bilən bəsdir, vallah bəsdir. Daha bu sözdən sonra durasan deyəsən, mən Həsən tərifləyəcəm, İmam Həsən əleyhissalama tərif deyəcəm, daha dillaldır burada. İmam Həsən əleyhissalam özü öz barəsində qısa və mənalı dolğun cavab verdi, dedi, tanıtdırdı özüm bizə ki, kimdir İmam Həsən əleyhissalam və kimdir Həzrəti Əmir-əl-Müminin əleyhissalamın və xanım Fatımə Zəhranın nazənin oğlu İmam Həsən əleyhissalam. Və İmam Həsən əleyhissalam, İmam Hüseyn əleyhissalam, Həzrəti Fatiməti Zəhra, Həzrəti Əmir-əl-Müminin əleyhissalam və Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm. Bu beş kimsənə
Mən günorta məsciddə də bu sözü dedim. Dedim Allah bizim valideynlərimiz ki həyatdadır onlara uzun ömür versin. Can sağlığı versin, günahların bağışlasın. Onlar ki valideynlərimiz dünyaların dəyişib qəbirləri nurla dolsun. O əcdadlarımızın, babalarımızın qəbri nurla dolsun ki gözümüzü açmışıq, qulağımız eşidib, duymuşuq, söz başa düşmüşük, dərk eləmişik. Hə, beş kimsənə tanımışıq, bilmişik beş kimsənə. Hətta bəzilərimiz o yaşda olub ki, bilməmişik beş kimsənə kimdir. Amma bilmişik ki, bunlar müqəddəsdir. Bu beş kimsənə Məhəmməddir, Əlidir, Fatimədir, Həsəndir, Hüseyndir. Hədisi kisa var, ona görə biz bunlara deyirik Ali Əba. Beş Ali Əba deyirik, yəni Əbanın sahibləridir bunlar. Nə deməkdir Əba sahibləri? Bu hədisi kisadan gəlir. Kisa ərəb dilində elə əbaya deyərlər. Yaman parçasından toxunmuş əbaya. Həzrəti Rəsulxanın Fatimə-i Zəhra nəql eləyir. Əzizlərim, bu hədis doğru hədisdir, səhih hədisdir. Bütün İslam alimləri bunu qəbul eləyir. Qəbul eləməyənin qəlbi xəstədir. Qəlbi xəstədir, fi qulubihim maradun fəzadəhumullahu maradan. Onların ürəkləri xəstədir, Allah da xəstəliklərini artırar. Hər kəs qəbul eləməsə ürəyi xəstədir, münafiqdir, nifaq var ürəyində. Əhl-i beytə qarşı kim var, küdurət var. Yox, əgər əhl-i beytə qarşı kini, küdurəti olmasa, hamısı bu hədisi qəbul eləyir, görürük ki, bu hədis düzgün hədislərdəndir. Qəbul olunan hədislərdəndir. Hədis də belədir, xanım Fatimə-i Zəhra nəql eləyir. Hədis uzundur, sonun deyirəm sizə. Xanım Fatimə-i Zəhra deyir ki, atam Rəsulullah gəldi evə, yorğun idi, əbanı atdı çiyninə. Əmim oğlu əleyhissalam gəldi, dedi, ya Zəhra, mən burada əmim oğlunun ətrin eşidirəm, ətrin duyuram, ətrin duyuram. Dedim, bəli, atam əmim oğlu Rəsulullah, mənim atam Rəsulullah evdədir, əbanın altında. Dedi, ətəzən li ən ədxulə məək ya Rəsulallah? Ağa Əmir Əl-Müminin salam verəndən sonra Rəsulullaha dedi, icazə verirsən, izin verirsən, mən də daxil olum əbaya. Peyğəmbər dedi, daxil ol günəm. Sonra deyir, oğlum İmam Həsən gəldi bu günün sahibi. İmam Həsən gəldi, dedi, anacan, mən evdə babam Rəsulullahım və atam əlinin ətrin duyuram. Dedi, bəli, dedim, xanım Zəhra deyir, dedim, bəli, oğlum. Evdədirlər əbanın altında, İmam Həsən gəldi, onlar daxil olum izin verirsiniz. Rəsulullah dedi, buyur, qısa eləyirəm. Oğlum İmam Hüseyn əleyhissalam gəldi, şəhid-i Kərbəla, seyyid-i şühəda. Gəldi, anacan, mən burada atam Rəsulullahın, babam Rəsulullahın, atam Əlinin və qardaşım Həsənin ətrin duyuram. Dedim, bəli, evdədirlər, o da izin aldı, daxil oldu əbaya. Xanım Zəhra deyir, gəldim, durdum. Dedim, atacan, icazə verirsən, mən də daxil olum. Peyğəmbər dedi, daxil ol günən qızım Zəhra, mən də daxil oldum əbanın altına. Peyğəmbər əllərin qaldırdı, dedi, Allahümme ha ulai əhlü beyti, ey Allah, bunlar mənim əhlü beytimdir. Allah Qur'an ayəsi nazil elədi ki, al innəmə yuridullah liyuthibə ənkumu ridzə əhləl beyt və yutəhhirəkum tədhira. Yalnız və yalnız Allahın istəyi budur ki, siz əhlü beyti, siz əhlü beyti. Başqaların yox, siz əhl-i beyti pak qərar versin, məsum qərar versin, eyibsiz və nöqsansız qərar versin. Yaxşı, Peyğəmbər sələvatullah otaqda oturub deyə bilməzdi ki, ey Allah, bunlar mənim əhl-i beytimdir, hə? Nədir əbanın sirri, nədir kisanın sirri, niyə görə Peyğəmbər əbanın altına daxil eləyir? Bilirsiniz, niyə daxil eləyir, hə? Ona görə daxil eləyir ki, daha deməsinlər ki, Peyğəmbərin xanımları da əhl-i beytdəndir. Niyə? Çünki onlar əbanın altına girə bilməzdilər, əli onlara naməhrəmdir. Ona görə əba əslində həddü, limitdü, sinirdü, sərhəddir ki, ayrı əhl-i beyti. Ayrı əhl-i beyti ki, ancaq bunlar əbanın altına da. Çünki xanım Fatimə-i Zəhradır, orada olan iki oğludur, atası da həyat yoldaşı, məhrəmləridir. Başqa qadın ora girə bilməz, niyə? Çünki Peyğəmbərə məhrəmdirlər. İmam Həsənlə İmam Hüseynə məhrəmdirlər, Əliyə məhrəmdirlər. Ona görə əbanın altına yalnız bunlar daxil ola bilər. Budur əbanın sirri. Sonra xanım Fatimə-i Zəhra deyir, mənim məqsədim budur, məqsədim var. Sonu deyirəm, qutarıram. Xanım Fatimə-i Zəhra deyir ki, sonra Cəbrail əleyhissalam nazil oldu. Atam Rəsulallaha dedi ki, İnnəl əliyyəl ələ yüqriukə səlam və yəxussukə bittəhiyyəti vəl ikram və yəqul və izzəti və cəlali. Ma xələqdü səma əm məbniyyə, vələ ərdən mədhiyyə, vələ fulkən yəcri, vələ fələkən yədur, il vələ bəhrən
Yəsri illə li əclikum və li məhəbbətikum. Xanım Fatimə Zəhra salamullah əleyhə deyir ki, Cəbrailə salam nazil oldu. Dedi, ya Rəsulallah, məni ucalardan uca olan Allah göndərdi və sənə salam dedi və səni xüsusiləşdirdi, əzizlədi səni, salamla əzizlədi və xüsusiləşdirdi səni. Sonra Allah buyurdu, Cəbrail deyir, sonra Allah buyurdu, and ola izzətimə, cəlalıma, mən bu göylərdə dayanan səmanı, yerə döşənən yeri və mən axan dənizləri, mən dövr edən fələkləri və mən üzən gəmiləri yaratmadım yalnız və yalnız sizin xatirinizə və sizin məhəbbətinizə, sizin eşqinizə yaratdım. Biz bu günləri o kişinin məclisinə cəm olmuşuq ki, Allah ona görə və o şəxslərə görə aləmləri yaradıb, varlıq aləmin, o da onların üzvüdür, o da onlardan biridir. Onun məclisinə cəm olmuşuq, Allahı an veririk. Onun yanında əziz olan bu İmam Həsən əleyhissalamın Allah yanında olan məqamına, Allah burada olanların ürəyində nə arzu mətləbi varsa həyata keçirsin. Allah bütün İslamı və müsəlmanları əziz eləsin. Allah bizim Azərbaycanımızı bütün xətadan, bəladan hifz eləsin. Xalqımızı, millətimizi doğru yola hidayət eləsin. Bütün işğal altında olan İslam torpaqları, xüsusilə Qarabağımızın azad olunmasında da Allah bizim hamımıza yar olsun inşallah. Allah sizdən razı olsun. Allah Teala bu məclisi hamımızdan qəbul eləsin, çünki hamımız bu məclisə ziynətsiz. And ola Allaha deyirəm, gələn də, xidmət eləyən də, maddi, mənəvi, hazır olan, gəlişi ilə bu məclisə ziynət verən, səsi ilə gözəllik verən Peyğəmbər balaları, Allah hamımızdan razı olsun, Allah sizi yerin və göyün bəlasından hifz eləsin, bütün ürəklərinizdə olan arzuları Allah İmam Həsən əleyhissalama xatir həyata keçirsin, inşallah Allah qismət eləsin hamımız. Tezliklə o Bəqi qəbristanlığında ağamız, mavlamız İmam Həsən əleyhissalamın o ağamıza layiq olmayan o pozulmuş qəbrini inşallah zəvvarı olaq Allahın izni ilə. Allah sizdən razı olsun.